Salam dostlar, bugün mən sizlərlə yeni bir mövzunun izahını verəcəm. Mövzumuz 11 və 15-ci əsr Türk xalqlarının mədəniyyəti mövzusudur. Bu mövzu, yəni MİK imtahanı da düşür, sertifikasiyaya da düşür. Ona görə də yəni diqqətlə dinləyin. Başlayaq mövzumuza, yəni 11-15-ci əsrlər Türk xalqları mədəniyyəti. Başlayaq nədən? Nizamiyyə mədrəsəsinə. Nizamiyyə mədrəsəsi bilirik ki, 11-15-ci əsrə aid olan bir tikilidir. Hansı ki, Bağdatda yerləşir, nə vaxt açılıb, daha doğrusu əsası qoyuldu 11-ci əsrin 60-cı illərində Bağdatda. Kim tərəfindən, kimin göstərişi ilə? Səlçuq hökmdarı. Kim? Alparslanının göstərişi ilə açıldı. Bəs vəzir kim idi? Yəni, kimin tərəfindən açıldı? Nizam-mülk, onun da yəqin ki, yadımızdadır Səlçuq mövzusunu keçəndə. Deməli, Nizamiyyə mədrəsəsi harada oldu? Bağdatda. Nə vaxt? 11-ci əsrin 60-cı illərində. Kimin göstərişi ilə, kim tərəfindən? Səlçuq hökmdarı Alparslanın göstərişi ilə Nizam-mülk tərəfindən açıldı. Yəni, bu, yəni Nizamiyyə mədrəsəsi müsəlman şərqində dünyada ilk universitetlərdən biri hesab olundu. Bu belə. Burada da yəni bir sıra fənlər, yəni tək dini elmlər yox, yəni bir sıra dünyəvi elmlər də yəni burada keçilirdi. Bəs yaxşı, hansı alim, hansı Azərbaycanlı alim bu mədrəsədə dərs alıb? Kim oldu? Xətib Təbrizidir. Nizamiyyə oldu Bağdatda 11-ci əsrin 60-cı illəri Alparslanın göstərişi ilə Nizamiyyə tərəfindən dünyada və şərqdə ilk universitetlərdən biri hesab olunur, şəkillərə təsvir olunur. Sonra Fəzudar Həştəddin biz adını keçmişik Monqollar mövzusunda. Qazan xanın vəziri idi Fəzullah Rəşdəddin, yəni Azərbaycan alimidir. 14-cü əsrin əvvəllərində onun tərəfindən Təbrizdə bir mədrəsə açılır. Bu mədrəsə necə adlanır? Rəşidiyyə mədrəsəsi adlandı. Şərqdə ikinci ali təhsil ocağı idi. Deməli, Fəzullah Rəşdəddin Azərbaycanlı bir alimdir. 14-cü əsrin əvvəllərində Təbrizdə bir mədrəsənin əsasını qoyur. O hansıdır? Rəşidiyyə mədrəsəsidir. Şərqdə ikinci ali təhsil ocağıdır. Bu belə. Sonra bu 14-cü əsrdə dediyimiz hadisə Rəşidiyyə, yəni mədrəsəsi. Şərqdə ikinci ali təhsil ocağıdır. Sonra başqa kimdən danışaq? Teymur hökmdarı Uluqbəy, onun da adını keçmişik. Yəni 2 il hakimiyyətdə olur. O, yəni dövrən də astronomudur. 14-də amma hakimiyyət yəni güclü olmur. Biraz zəif olur da belə deyək. 15-ci əsrdə yaşadı bu hökmdar. Sonra, hətta burada da qeyd olunub ki, Uluq bəyin dövründə də ölkədə mədrəsələrin tikilməyinə yəni xüsusi diqqət verib. Sonra, 15-ci əsrdə yaşayıb. Sonra, astronomiyadan nə deyə bilərik? Astronomiyanın inkişafı üçün adı xidməti olan Türk astronomları hansılardır? Məsələn, Ömər Xəyyam, Uluq bəy, bayaq da dedim ki, Uluq bəy astronomdur, 2 il hakimiyyətdə oldu. Sonra Mahmud Qaşqarı, sonra Ömər Xəyyam, onu bildi. Ömər Xəyyamdan danışaq. Ömər Xəyyam İsfahan rəsədxanasına rəhbəri eləmişdi. Hansına? İsfahan rəsədxanasına. Sonra Səlçuq hökmdarı Məlik Şahın şərəfinə nə yaratmışdı? Cəlali təqvimini yaratmışdı. Kim? Ömər Xəyyam. Burada nələrdən bəhs olunur o cəlali təqvimində? Burada bəhs olunur, yəni yerin günəş ətrafında fırlanmağı fikrini yəni irəli sürmüşdü Ömər Xəyyam bu cəlali təqvimində, hansı ki, Səlçuq hökmdarı Məlik Şahın şərəfinə yəni tərtib etmişdi o cəlali təqvimini. Sonra həmçinin dedik, burada nə oldu? Yerin günəş ətrafında fırlanmasını, yəni fikrini irəli sürmüşdü cəlali təqvimində, həmçinin miladi təqvimdən daha dəqiq, diqqətli olun, daha dəqiq hesablamalar aparmağa da nail olmuşdu. Kim? Ömər Xəyyam. Sonra dedik, cəlali təqvimini tərtib elədi. Sonra başqa nə deyə bilər? Mahmud Qaşqarı. Mahmud Qaşqarı da ulduz bürclərinin dövrü adını türk dilinə çevirmişdi. Deməli, Mahmud Qaşqarı oldu astronom. Ulduz bürclərinin adını, dövrü adını türk dilinə çevirmişdi. Bu belə. Uluq bəydən də bayaq dedim ki, astronomdur, 2 il hakimiyyətdə oldu, 14-də hakimiyyət zəifdir. Yaxşı idarə edə bilmir. Həmçin ona nə deyə bilərik? Səmərqənd rəsədxanasına da tikilməyini rəhbərli eləmişdi. Kim? Uluq bəy. Sonra başqa nə deyə bilərik? Dedik, İsfahan rəsədxanasına kim rəhbərli eləmişdi? Ömər Xəyyam. Bəs diqqətli olun, Səmərqənd rəsədxanasının tikilməyini rəhbərli kim eləmişdi? Uluq bəy.
Həmin o Səmərqənd rəsədxanasının görə şəkildə təsvir, yəni təsvir yoxdur. Səmərqənd rəsədxanasının da dedik tikilməsinə rəhbəri eləmişdi. Sonra hündürlüyü 55 metr olan bu rəsədxana, yəni Səmərqənd rəsədxanası hündürlüyü 55 metrdir. Həmçinin burada səma cisimlərinin hərəkətini göstərən bir cədvəl düzəltmişdi. Ayın və günəşin orbitlərini müəyyənləşdirmişdi. Kim? Uluq bəy. Bir də deyək, Uluq bəy nə oldu? Həm dövlət xadimidir, astronomdur. Həmçində Səmərqənd rəsədxanasının tikilməsini rəhbəri eləmişdi. Hündürlüyü 55 metrdir. Həmçinin bu Səmərqənd rəsədxanasında səma cisimlərinin hərəkətini göstərən bir cədvəl düzəltmişdi. Ay və günəşin də orbitini müəyyənləşdirmişdi. Sonra davam edir nədən? Osmanlı dövləti. Osmanlı dövləti bilirik 1302-ci ildə yarandı, 14-cü əsrin əvvəllərində yaranıb. Osmanlı dövlətinin bu dövrdə bir də şəhəri Ədirnə və Azərbaycanın Təbriz şəhərində bu dövrdə darul şəfalar, yəni xəstəxanalar açılmışdı. Yəni 11-15-ci əsrdən söhbət gedir. Osmanlıda hansı şəhər oldu? Ədirnə və Azərbaycanın Təbriz şəhərindəki darul şəfalar, yəni xəstəxanalar açılmışdı. Şəkildə də Ömər Xəyyam, Mahmud Kaşqari və Uluq bəyin də rəsimləri təsvir olunub. Sonra memarlıq abidələrindən başqa nə deyə bilərik? Deyli Sultanlığı. Deyli Sultanlığı biz bilirik ki, 1206-cı ilə yarandı. Hindistanda yaranmış türklərin yaratıq bir dövlətdir. 13-cü əsrin əvvəllərində əsasında Qütbəddin Aybəç qoymuşdu. Qütbəddin Aybəçin adı ilə bağlı bir abidə var. Necə adlanır? Qütb Minar abidəsidir. Adı necə oldu? Qütb Minar abidəsidir. Qütbəddin Aybəçin, yəni onun adı ilə bağlıdır. Hündürlüyü 73 metrdir. Neçə sütundan ibarətdir? 4 sütunludur. Nədən hazırlanmışdı bəs? Qum daşından və ağ mərmərdən hazırlanmışdı. Bir də təkrarlayaq, bir də mənlə bərabər sizdə. Dedik, Qütbəddin Aybəş dövlətinin əsasını qoydu. Dehli Sultanlığının Qütb Minar abidəsi onun adı ilə bağlıdır. Sonra bu Qütb Minar abidəsi qum daşından və ağ mərmərdən hazırlanmışdı. Hündürlüyü 73 metrdir. 4 sütundan ibarətdir. Sonra Teymurlar. Teymurlar dövləti bilirik ki, 14-cü əsrdə yaranıb. 1370-ci ildə Əmir Teymur tərəfindən paytaxt Səmərqənd. Sonradan Herat olacaq. Səmərqənddə, yəni Əmir Teymurun dövründə və yaxud da onun varislərinin dövründə, yəni bir sıra görkəmli, yəni abidələr ucalılmışdı, memarlıq abidələr. Biz hansı abidələrimizə misal çəkə bilərik? Məsələn, Gür Əmir türbəsini, abidəsini və yaxud da ki, Şahizində abidəsini misal çəkə bilərik. Gür Əmir abidəsi Səmərqənddə yerləşdi, Teymurun qəbri üzərində inşa olunmuşdu. Hansı? Gür Əmir türbəsi. Tezdə sual düşə bilər. Səmərqəndin şah əsəri, yəni Səmərqənd memarlığının şah əsəri hansıdır? Biz nə götürəcəyik? Şahizində yoxsa Gür Əmir, təbii ki, Gür Əmir abidəsini götürəcəyik ki, o adlanır Səmərqənd memarlığının şah əsəri. Deməli, Gür Əmir necə oldu? Səmərqənddə inşa olundu, Teymurun qəbri üzərində inşa olundu və Səmərqəndin də şah əsəri hesab olunur. Sonra Şahizində, bu da dedi ki, Səmərqənddə tikilmişdi, Teymurun və onun varislərinin dövründədir. Yəni, yaxşı, gözəl bir memarlıq abidəsidir. Sonra Uluq bəy məqbərəsində qeyd olunub təsvirdə. Sonra keçək bura. 15-ci əsrdə Türkiyədə, yəni daha doğrusu Osmanlı, İstanbulda bir sıra abidələr inşa olunmuşdu. Hansılardı? Adlarını əzbər öyrənməliyik. 15-ci əsr Osmanlıda, yəni İstanbulda hansı abidələr inşa olundu? Topkapı sarayıdı, adlarını əzbər. Fənəlbahçı sarayıdı, bir də Çinili köşkdü. Bunlar neçənci əsrdir? 15-ci əsrdədir. İstanbulda türk memarlar tərəfindən inşa olmuş abidələr. Hansılar oldu? Topkapı sarayı, sonra Çinili köşk və Fənəlbahçı sarayıdı. Bunlar neçənci əsr oldu? 15-ci əsr oldu. Sonra keçək nəyə? 16-cı əsr türk xalqlarının mədəniyyətindən başqa nə davam edə bilərik? Məsələn, Hövliyyə Çələbi, Katib Çələbi və Piri Rəis. Davam edək. Danışaq nədən? Övliyyə Çələbi. Bilirik ki, məşhur o səyahətnamə əsərinin müəllifi kimdir? Övliyyə Çələbidir. Neçə cildən ibarətdir? 10 cildən ibarətdir səyahətnamə əsəridir. Burada tək deyə bilərik ki, Osmanlı tarixindən, mədəniyyətindən bəhs olunur. Xeyr. Həm Osmanlı, həm də dünya tarixindən, nəinki tarix, həm də mədəniyyətindən də bəhs olunur. Harda? Səyahətnamə əsərində. Neçə cilddən ibarətdir o səyahətnamə? 10 cilddən ibarətdir. Kimindir? Övliyyə Çələbinindir.
Sonra başqa Katib Çələbi, bu da asandır. Yəni bir sıra əsərlərin müəllifidir. Nə bilim, tarix haqqında, coğrafiya haqqında bir sıra əsərlər yazıb, bu asandır. Piri Rəis, Piri Rəis coğrafiyaçıdır. Onun bir belə deyim, bahar coğrafiyaçıdır və 1513-cü ildə dünyanın böyük xəritəsini çəkmişdi və onu kimə təqdim eləmişdi? Birdən testə düşər yazar ki, Sultan Süleymanı. Xeyr, Sultan Səlimə təqdim eləmişdi. Kim? Piri Rəis, deməli coğrafiyaçıdır, coğrafiyaşünasdır. 1513-cü ildə dünyanın böyük xəritəsini çəkmişdi. Kimə təqdim eləmişdi? Sultan Səlimə təqdim eləmişdi. Yəni Sultan Süleymanın atasına. Sonra həmin bu dünyanın böyük xəritəsinə hansı qitədə daxil eləmişdi? Amerika qitəsində daxil eləmişdi. Sonra belə deyək, həmçinin də Bahariyə adlı bir dəniz atlası. Bunu da yaratmışdı, onu kimə təqdim eləmişdi? Onu da Sultan Səlimə, yox, onu artıq Səlimin oğlu Süleymana, Sultan Süleyman Qanuniyə təqdim eləmişdi. Bir də deyək, Piri Rəis 1513-cü ildə dünyanın böyük xəritəsini çəkmişdi, Sultan Səlimə təqdim eləyib onu, həmçinin bu dünyanın böyük xəritəsində Amerika qitəsində daxil eləmişdi. Yəni, belə deyək, türklər üçün artıq Amerika qitəsi varlığına xəbərdar edilər. Bu xəritədən görünür. Həmçinin Bəhriyə adlı bir atlas da təqdim eləmişdi. Kimə? Sultan Süleyman Qanuniyə. Katib Çələbin də dediyi asandı, Övliyyət Çələbi də dedi ki, 10 cildlik səhhətnamə əsəri var. Sonra gələk kimə? Sinan Hoca. O, nə deyə bilər? Bu da dövrünün tanınmış memarlarından biridir. Hansı abidələr onun adı ilə bağlıdır? İndi ondan danışacaq. Bu şəkildə də təsvir olunub, 16-cı əsrdə Sinan Hoca tərəfindən inşa olunmuş məscidlər hansılardır? Şahzadə camisidir, Süleymaniyə camisidir və Səlimiyyə camisidir. Hansılar oldu? 16-cı əsr Sinan Hoca tərəfindən inşa olunmuş məscidlər hansılardır? Süleymaniyə camisi, Səlimiyyə camisi və Şahzadə camisidir 16-cı əsrdədir. Sonra nədən davam eləyə? Dedik ki, Sinan Hoca Osmanlı tanınmış memarlarından biridir. Şahzadə camisidir. Sonra Süleymaniyə və Səlimiyyəni inşa edib. Səlimiyyə camisinin nə deyə bilərik? Sultan II. Səlimin göstərişi ilə 90 yaşında Ədirnədə inşa eləmişdi. Şəkildə də təsvir olunub Səlimiyyə camisini Sinan Hoca İkinci Səlimin göstərişi ilə neçə yaşında? 90 yaşında Ədirnədə inşa eləmişdi. Nə vaxt başlamış bəs onun inşasına, yəni Səlimiyyə camisinin inşasına başlayıb 1568-də, 16-cı əsrin ortalarında və nə vaxt neçənci ildə artıq ibadətə açıq elan olundu? 1575-ci ildə. Sonra, deməli, bir də təkrarlayaq, Səlimiyyə camisi oldu ikinci Səlimin göstərişi ilə 90 yaşında Ədirnədə inşa elədi, başladı 1568-də, bitirdi 1575-də. Bu üç dənə testdə sual düşə bilər, abidədən hansını Sinan Hoca ustalıq əsəri adlandırmışdı, ustalıq əsərim adlandırmışdı həmin bu Səlimiyyə camisini. Sonra bir dənə deyə, bəs neçənci ilə UNESCO-ya daxil olmuşdu bu Səlimiyyə camisi? 2011-ci ilə daxil oldu. Burada, yəni, Rodop dağlarından uzun körpü Süleymaniyyə kəndindən görünür. Həmin o Süleymaniyyə, daha doğrusu Səlimiyyə camisi. Sinan Hoca oldu 16-cı əsr. Abidələr, onun adı ilə bağlı, yəni məscidlər Şahzadə camisidir. Sonra Səlimiyyə camisidir, Süleymaniyyə camisidir. Süleymaniyyə 2011-ci ildə UNESCO-ya daxil oldu. İbadəti açıq elan olundu 1575. Sonra inşasına başlandı 1568. Özünün ustalıq əsəri adlandırdığı abidəsi həmin o Səlimiyyə camisidir. Sonra Bəhriyə daha doğrusu atlasının müəllifi kim oldu? Piri Rəis Sultan Süleymana təqdim elədi. Dünyanın böyük xəritəsini kim çəkmişdi? Piri Rəis Sultan Səlimə təqdim eləmişdi. Sonra 15-ci əsr İstanbul abidələri hansılardır? Çinli Köşk, Fənərbahçə Sarayı, Topkapı Sarayı. Sonra Səmərqədin şah əsəri hesab olunur hansı? Cürəmir abidəsi. Sonra Qütbminar abidəsi kimin adı ilə bağlıdır? Qütbəddin Aybək. Sonra Səmərqənd rəsədxanasının dikilməyini rəhbəri eləmişdi kim? Uluq bəy. Sonra Məlikşah cədvəlini tərtib eləmişdi kim? Ömər Xəyyam. Sonra Cəlali təqvini yaratmışdı kim? Ömər Xəyyam, Məlikşahın şərəfinə.
İsfahan Rəsədxanasına rəhbər eləmişdi kim? Ömər Xəyyam yenə də. Sonra başqa nə deyə bilərik? Nizamiyyə mədrəsəsi nə vaxtı? 11-ci 60-cı illəri harda yerləşdi? Bağdadda. Kimin göstərişi ilə Alparslan? Kim tərəfindən açılmışdı? Vəzir Nizamiq tərəfindən açılmışdı. Və burada həmin o Nizamiyyə mədrəsəsini kim təhsil almışdı? Azərbaycanlı alim Xətib Təbrizi. Bu izahımızda da izah etdim. İzaha bir dəfə qulaq asandan sonra bir daha da qulaq assanız, əmin olun ki, yaxşı yadınızda qalacaq. Və onu da qeyd edeyim ki, yəni imtahana düşən sualdır, dinləməyinizi tövsiyə edirəm. Sağ olun.